Əziz tamaşaçılar, xoş gördük hər birinizi. Bugün musiqinin ünvanındayam və bu ünvana sizi böyük sevgi ilə dəvət etmək istəyirəm. Çox əziz bir dostum. Amma bundan əlavə Azərbaycan opera səhnəsində yetərincə artıq maraqlı layihələrə, maraqlı işlərə imza atan, bir çox operalarda əsas partiyaları ifa edən, uğurlu opera ifaçılarımızdan biri, Respublikamızın xalq artisti Gözəl Fidan Hacıyevanın qonağıyam. Mən sizə deyim ki, hansı səhnədə oxumuşam, bütün tamaşaçılar mənə gözəl qarşılayıb. ...26 ilə Fidan Hacıyeva çox işləri görə bildim. Elə olub ki, heç məşqlərimiz olmub. Səhnəyə birinci dəfə çıxmışıq əsərinə və gözəl də alınıb. Gönül xanım mənim nəfəsimi duyur, o mənim piano, forte. Alətləri sevə-sevə alır, xaricdən gətizdirir. O müskini çox sevir. Onun pulu çox olsun, dərdi qəmi az olsun, yəf mani. Yes, I do. Nizaminin 5 gəzərinə romans bəstələmişəm. Qulaq asan kimi dedim, bu elə bil ki, mənə yazılıb. Azərbaycanda ilk dəfə olaraq qızlardan ibarət böyük bir orkestr yaradı. Çox mürəkkəb əsərləri mükəmməl bir şəkildə təqdim etmək qabiliyyəti var. Respublikanın xalq artisti Fidan Hacıyeva. Mən bugün üzr istəyirəm sizdən, amma Fidan deyərək, sən deyərək müraciət eləyəcəm. Biz bugün belə danışacaq, hər zaman ünsiyyətimiz belə olur. Fidan, gözəl bir partiya ilə başladına, ilk ifandı sənin, ilk işindi səhnədə. 19 yaşımda ilk dəfə opera balet teatrının solisti oldum və ilk mənim obrazım Üzü bəyin əsəri Koroğlu operasında Xanəndə qızın partiyası. Necə xatırlayırsan o illəri? Ümumiyyətlə, səhniyə təzə gəldiyin illər və bugünkü Fidan Hacıyeva, fərqlər çoxdur. Nələr dəyişdi, nələr dəyişmədi?
Yox, deyim çox şeylər dəyişdi. Ola bilər ki, artıq indi tanınıram. Çox əsərlərim var. Siz mən sevirəm repertuarımın üzərində işləmək, aha, çalışqanlığı çox sevirəm. O məndə var. Aha. Əsas odur ki, və yeni-yeni obrazlar, yeni-yeni mahnılar üzərində işləyirəm. O məndə həmişə olub və çox çalışqan bir insanım. Bu xüsusiyyət çox yaxşıdır. Gözəl. Gerçekten. Və ümumi götürsək neçə ildir artıq peşəkar səhnədəsən Fidan? Demək olar ki 26. 26 ildir. Mənə elə gəlir ki 26 ilə Fidan Hacıyeva çox işləri görə bildi. Bu illərə çox şey sığışdırdın. Düzdür, səfərlər, maraqlı rollar, obrazlar, müxtəlif janrda mahnılar, musiqi məktəbi, masterklasslar. Daha nələr var məsələn sadalamadım? Bu yaxınlarda Azərbaycanda ilk dəfə xanımlardan ibarət kamera orkestri yaratdım. O da mənim böyük bir arzum idi. Öz məktəbim var və gözəl tələbələrim var ki, onları öyrədirəm. Klassik musiqinin davamçıları, karmenları, nigarları, gülçöhrələri. Onlar çox önəmlidir mənim. Çünki bütün bu öyrəndiyim bu neçə illərdir, bu bazamı mən bu tələbələrimə öyrədirəm. Öyrədirsən. Bu böyük bir xoşbəxtçilikdir. Onları da göstərək. Bir musiqi məktəbində də ola. Görək orada nə var, nə yox, proseslər necədir? Orada vokaldan başqa fortepiano, gözəl mənim müəllimlərim var ki, orada öyrədirlər, gözəl tələbələrim var. Gitara dərsləri var, çox istedadlı tələbələrim var. Maraqlıdır ki, Fidan özü də bugün hələ də öyrənir. Bəli. Yəni, bitməyib onun öyrənməyi. Öz müəllimindən sən bəli, daim o məşqlər gelir müəllimin, bəli. Bəli. Mütləq. Bizim gözəl profesorumuz Hüseyin Əliyevin sinifində oxumuşam. İndiyə qədər də yanına gedirəm, baxmayaraq gözüm müəllimim. Mütləq o lazımdır ki, formada olsun vokalist. Sənin səsin nadir səslərdəndir də, Fidan. Meto soprano səsidir. Xanımlarda bu belə çox dərin səs. Deyirlər ki, sinə səsi, sinədən gələn bir səsdir və var soprano səsləri, o yuxarı notlar, bir də var meto soprano səsi. Filipi çağıraq. Uşaqlar necə, hamısı gələcəklər, yoxsa mən istəyərdim övladlarımla da bir söhbət edəyək. Balacası gələcək, öbürsələr məktəbdədirlər. Ona görə bilirəm. Charlie biz bugün görəcəyik. Bəli, balacasını, bəli, balacasını. Əla, Filip ilə Charlie. Ay, əla, gəldilər. Nə gözəl, nə gözəl. Qarşılayaq onları. Ay, nə yaxşı qarşılanma, nə yaxşı görüş. Filip, istəyirəm bir salamlasın bizim tamaşaçılarımızı. Welcome to our new apartment and part of our musical school. Xoş gəlmişsiniz bizim evimizə. Bu bizim elə bir ki, musiqi məktəbinin davamıdır. Yeni bir yerimizdir. Aha. Belə bir konsert zalımız var. Aha. İlk qonağımız siz oldunuz burada. Əla. Fidan, neçə ildir ailəlisiniz? 19 ildir. 19 ildir onlar bərabərdilər. Və Fidan, mən bilirəm ki, sizin tanışlıq tarixçəniz maraqlıdır. We met at a Christmas party in the Hyatt two months after I arrived in Azerbaijan. Azərbaycana təzə gəlmişdim, 2 ay olardı. Orada Milad bayramında Karmen'i ifa edəndə orada gördüm və mən çox gözəl ingilisində danışırdım. Elə o vaxtdan öyrənmişdim. Və eləcə Karmen'i görüb bir könüldən min könülə aşıq olur. Həmin o Karmen'lə də 19 ildəki bir yerdədilər. Carmen is our life, yes. Həyatımızdır artıq Carmen. Ay, sağ ol. Özə hər tamaşasında Fidanın Filip mütləq zaldadır, əyləşir, baxır, izləyir. Mən belə bir sual qoyum. Fidan Hacıyeva səhnədə onun üçün daha empatik, daha zövqlüdür, yoxsa həyatda? In life is important. In life. In life. The stage is work. Səhnə deyir işdir, səhnə öz yerində, amma həyatda o mənim üçün daha vacibdir. Nə gözəl, 3 övladınız var, düzdür Fidan. İndi biz Charlie ilə biz burada biz istəyirəm bir bağlıca söhbət eləyək. Charlie, neçə yaşın var? 9. 9 yaşın var. Sən mənə də görüm ananın tamaşalarına gedib baxırsan mı? Hə.
Ha, sen neçinci sinifdə oxuyursan? Mən 5-ci sinifə gedəcəm. Sən səhnə ilə bağlamaq istəyirsən gələcəkdə həyatını, yoxsa başqa bir iş seçimsən özünə? Nə olacaqsan böyüyəndə, kim olacaqsan? Skripkada, fortepianoda, orkestrda çalır, çox professional. İspaniyada birinci yer tutdu. Fidan, uşaqların üçü də musiqiyə bağlıdır, yoxsa bu Charlie-də də ancaq? Ortancı oğlan da gitarada çalır, elektrik gitarada, bas gitarada, udarnada. Ancaq bu professional öyrənir. Artıq səhnələri, böyük səhnələrdə çalır. Filipdən bir şey soruşum. Uşaqlardan üçündən hər hansı biri həyatını səhnə ilə bağlamaq istəsə, nə düşünər, etiraz eləyər, eləməz? Axı o görürsən səhnə həyatının çətinliyini. I think David might enjoy playing music, but on the stage I'm not sure. Ola bilər David olsun, mənim ortancı oğlum. Ancaq bilmirəm o davam edəcək yoxsa yox. Charlie, I think, has taken to the stage already. Dən artıq Charlie səhnədədir. Fikirləşirəm ki, Charlie ola bilər səhnədə, bəli. Və dəstəkləyir. Alətləri ki, alır, sevə-sevə alır, xaricdən gətirir. Belə görürəm ki, çox dəstəkləyir ki, o musiqini çox sevir. Və istəyir ki, uşaqlar da qoy musiqinə məşğul olsun. Qızım özü də piyanoda çalır, onu peşəkardır özü üçün. Aydın, həvəskar şəkildə. Ancaq bu oğlanlar gerçəkdən çox böyük bir sevgi ilə yanaşırlar. Gözəl. Atalar da dəstəkləyir onları. Mənim maraqlıdır. Filip Azərbaycanı Fidan Hacıyevaya görə sevir, yoxsa Fidan Hacıyevanı Azərbaycana görə sevir? This is very difficult because Azerbaijan has been everything for 20 years. It's home, it's family, it's work, it's life. Mənim həyatımdır. Azərbaycanı çox sevir. Şəhidlər xiyabanımıza bizim o 2-ci Qarabağ müharibəsindən sonra 6 dəfə ziyarətə gedir və hər il 20 yanvara gedir, ziyarət edir şəhidlərimizə. Elə il olmayıb ki, getməsin. Onlar bu torpaq üçün qanlarını veriblər. Mənim kimi patriotdur. Güzel. Biz kimsə... O dəstəkləməsəydi, bəlkə də səhnədə belə bu qədər nailiyyətlərim olmazdı. Çox dəstəkləyir. Əlbəttə. Mən elə gəlir sənin üçün də şansdır Filiplə həyat, ailə qurmaq. Qismət, Yəni düzdür, Allahın özünü yazdığı qismət var. Çarli, bəlkə bizim üçün bir şey ifa ilə gidən, amma gözəl olar əslində. Bravo, Charlie, super. Gəl yanıma. Bitirək biz yavaş-yavaş. Fidan, xahiş edəcəm səndən daha bir gözəl ifa. Ürəyindən nə keçirsə, bəlkə yenə bayaq necə biraz saqidən bizim üçün oxudun. Özünü müşahidə edib bir şey oxuyasan.
tercüme işlerinde kömək eləyir Filip sənə. Və bunlar hamısını Azərbaycan Müslim Maqamayevin əsəri, Gözəlim Yar Gözəlim və müxtəlif əsərlər ingilis dilində Filip mənə kömək eləyib. Və mən bilirəm ki, o Arşın Mağlandakı məşhur pulun var. Hə, onu da Filip eləyib. Onu da siz qəşəng oxuyursunuz. Peki bir yerdə bir balaca bir duet, hə? Mən gedərəm oğlana, onun pulu çox olsun. Mən gedərəm oğlana, onun pulu çox olsun. Onun pulu çox olsun. Dərdi qəmi az olsun, onun pulu çox olsun, dərdi qəmi az olsun, yəf məni. Yes, I do. Gözəl alındı, məncə, çox belə yaxşı pozitiv əhval ruhiyyə ilə biz davam edirik, əziz tamaşaçılar. Fidan Hacıyeva ilə bəzi şəkillərə baxaq. Uşaqlığından tutmuş müəyyən mərhələlər var da. Onları yada salaq, xatırlayaq, həm də danışasan bizim üçün onlardan Fidan. Buyur. Mən balacalıq şəklimdir. Həmişə də yazırdım. Öz adımı, familiyamı. Necə o vaxtlar şəkilləri hamı yazırdı. Bu mənim qardaşımdır Kənan. İkimizin də ağzı açıq. Neçə yaşımız var Fidan o şəkildə? Yəsən qardaşımın bir, mənimki də iki ya da üç. Bu mənim Bülbül adına musiqi məktəbində oxuyanda bizim sinifimiz. Hep ikincidir, hep üçüncüdür. Balaca. Məni sən 11 illik təhsili Bülbül adına orta musiqi məktəbində almışsan. Bu mənim bizim zaksımız, yolda, qaynanam da oradadır. Salih, burada uşaqlar çox balacadır. Balaca deyəsən 9 aylıqdır, qızım elə 2 yaşı var. David ilə Georgina, mən və Filip. Aha. Bu şəkli çox sevirəm. Bu Müslim Maqamayev bizim böyük sənətkarımız Moskvada, Pospresvada onun ad gününü keçirdilirdi. Biz də Mədəniyyət Nazirliyi tərəfindən getmişdik. Orada mən Carmen operasını oxudum və oradan sonra nə yaxşı ki bu şəkli çəkdik. Bu mənim ən sevimli şəkillərdən biri. Müslim Maqamayevin belə ünsiyyətin yarandı, söhbət elədiyiz. Bəli, bəli, bəli. Necə bir görüş oldu? Dedi ki, sən Azərbaycanın Carmenisən. Carmen-i ifadədim, çox bəyəndi səsimi. O böyük sözlərdir. Bu da mənim ailəm. Atam ələm sağ idi. Bacım, qardaşım, anam, Filip, bacımın qızı Nərgiz. Bu mənim müəlliməm olub, Lalaxan Abbasova, konsertmeyster. Bu da filarmoniyadakı konsertimdir. Bizim maestramız Yalçın adı Gözəlovla. Necə konsertin olub sənin say etibarilə? Saymamışım heç vaxtı. Amma demək olar, məsələn, hansısa bir konsert bütün hamısından sənin üçün daha önəmli olub. Onu da ona görə ki, hamısı önəmlidir. Hamısı. Özdə maraqlıdır ki, bir konsertdə oxunan mahnılar digər konsertdə olunurdu. Bəli, bəli. Həmişə repertuar yenilənir filanda. Bu mənim Ukraynadakı konsertim Filarmoniyada Cavan Zeynallı və Ukraynanın xalq yadındadır səfəriniz. Cavan Zeynallı ilə də bir ara sizin gözəl işbirliyiniz yarandı. Çox gözəl konsertlarımız oldu. Gözəl konsertlər oldu düzdə. Bu İtaliyadakı Kircan Akademiyasında oxuyanda o müəllimələrimdir mənim. Çox gəncim burada. Bu da Rigoletto operasında oynayırdım. Grafinyanı, bu da maestro Gürcistan'dan gelmişti. Bu da güzel şekilde bizim güzel maestromuz Teymur Gyakçayev, kamer orkestr Berlin'de. Fidan burada bir şekilde var, çok güzel portretti bu. Güzel bizim ve ressamımız Hüsal Bey bana hediye etti. Aha, ne kadar təbii çekip, ne kadar güzel çekip. Çok güzel, hiç inanılsız ki bir hediye idi. O da ki, zeng elədiler, dediler ki, sizinle görüşmeyesi, size bir hediyesi var ve bu hediyeni təqdim elədi. Doğrudan ben çok severim bu eseri. Güzel, güzel işleyim. Burada Mersin Opera Balet Teatrı'ndan işlədim Türkiyədə. Bu o şəkillərdir.
Başka ülkelerin opera sahnelerinde oxumuşam. Bəli, başqa teatrda oxumuşam, Belarusiyada, sonra İtaliyada oxumuşam. Fərq var ümumiyyətlə bu opera sahneleri arasında? Yox, fərq yoxdur, bircə rejissora. Rejissor ola bilər ki, çox maraqlı rejissorlarla işləmişim ümumiyyətlə. Hər kəs özü, bilirsiniz, özünə görə görür Carmen'i, Aida'nı. Mən Türkiyədə 3 il kontraktım olub mənim. Çox şəhərlərdə operalar oxumuşam, Carmen, Aida. Hansı ölkənin tamaşaçısı daha həssasdır opera musiqisinə, opera ifaçılığına? Mən sizə deyim ki, hansı səhnədə oxumuşam, bütün tamaşaçılar mənə gözəl qarşılayıb. Mən gərək o yenə də ifaçıdan asılıdır. Bu obrazda Şəfqiyə Axundovanın Gəlin Qayası operasından bir fragmentdir. Aha, orada da oynamışsın. Burada bizim gözəl sənətkarımız Zemfira İsmailova Gülçöhrə, mən də Asya. Çox gəncəm burada. Ha, bu da çok güzel şekildir. Çok severim bu şekilde. Rahmetli Yaşar Nuri, bizim büyük sənətkarımız. Ve bizim opera teatrının baş rejissoru Hafiz Kuliyev. Ben de Asya obrazında. Ve böyle sənətkarlarla sen eyni sahneleri paylaşmışsın. Onlarla bir yerde. Bu da təcrübədir. Bilirsiniz, ben çok genç yaşımdan geldim operaya. 19 yaşımda artık en genç opera solisti oldum. Ve çok güzel sənətkarlarla işledim. Ve o Pliyadanı gördüm, o deyilere bir Pliyadı görürsün, o Pliyadanı ben gördüm. İndi gənclər gəliblər, onlar da çok maraqlı, ama yine de onlar bizden öğrenirlerdi. O da çok böyle, bu bir hayatdır da. Düzdür, böyle de devam edelim. Her yeni mərhələ, her yeni bir etap hayatımızda bir ömürdür. Bir ömürdür, yani biz onu gün kimi adlandırıp gün kimi keçmeyi üzerinden. O gün dediğimizin özü bir hayatdır, bir ömürdür. Çok minnettarım size her şey görürüm. Böyle aziz tamaşaçılar, devam edirik. Tələbələrimiz çox-çox istedadlıdır, çox gözəl səsləri var, çox gözəl repertuarları var. Artıq büyük səhnələrdə də çıxış edirlər. Ha ha ha.
Bugün Fidanın ətrafında ona çox doğma olan insanlar əyləşiblər. Masa ətrafında əyləşən insanlardan biri çox hörmətli və əziz şairimiz, xalq şairi. Sətirlərini sevə-sevə oxuduğumuz, neçə-neçə mahnılara sətirləri ilə ömür verən Vahid Əzizdir bizim yanımızda. Respublikanın əməkdar artisti, Fidanın yaxın yenə də sənət yoldaşlarından biri Anar Şuşalı bugün bizim görüşümüzdə iştirak edir. Bəstəkar, piyanoçu, Bakı Musiqi Akademiyasının professoru, Fidandan çox gözəl işbirliyi və dostluğu olan Könül xanım Hüseynova bizimlə birlikdədir. Xoş gördük sizin hər birinizi. Salamlayıram. Nə yaxşı bir belə ortamdayıq, nə yaxşı bir görüşümüz baş tutur. Vahid mənim, əhvalınız necədir belə bir atmosferdə? Valla, belə bir atmosferdə desəm ki, əhvalım çox yaxşıdır, min dəfə yaxşıdır. Nə gözəl. Bizim mən çox şadan büyüyün ki, bilirdəyik. Fidan xanımı mən doğrudan çox istəyirəm deyə. Əvvəllər çox həmişə heyrətlə baxardım. Bilirsiniz, adam əsl sənətkara doğrudan heyrətlə baxa bilir. Çox qəribədir. Mənə kimsə demişdi ki, güya ki, Fidan xanım deyib ki, mənim sözlərimə mahnımı oxumaq istəyir. Sizin televiziyada yeni il verilişi idi. Fidan xanım da oradaydı. Dedim, mən istəyərdim ki, mənim sözlərimə mahnı oxuyasınız. Fidan xanım da dedi ki, bir yaxşı dostum var. Bəstəkar Eldar Həsanov. O bu saat xaricdədir. İnşallah yaxınlarda qədər biz baxı işləyərik. Eldar müəllim gəldi və Fidan xanım mənim sözlərimə bir mahnı oxudu. Vətəndir. Xalqımız böyük zəfər çaldı. Bəli. Ali Başkan Bağlanın rəhbəri altında ordumuz. Amma biz də boşluq almadıq. Sənət adamları kimi. Və Könül xanım mənə bir gün zəng elədi ki, bir mahnı yazmağı istəyir Şuşa ilə bağlı. Bəli. Dedim, nə mahnıdır? Musiqini mənə çaldı. Mən musiqini özümküləşdirirəm və onu bir müddət içəridə başlayıram oxumağa. Aradan 15 sene keçmədi. Zəng elədim və Könül xanıma mahnının sözlərini oxudum. Şuşan mənim mahnısıdır. Biz də onu həsrlədik, o mahnını. Möhtərəm prezidentimizin Şuşanın Azərbaycan mədəniyyətinin paytaxtı elan etməsinə. Könül xanım, sizin necə Fidan xanımla bu işbirliyiniz, tanışlığınız ilk idi Şuşa layihəsində, yoxsa ona qədər də var idi mahnılarınız, bərabərliyiniz? Ona qədər Fidan xanımla bizim bərabərliyimiz 2019-cu ilin may ayında mənim müəllimim olmuş əməkdar incəsənət xadimi Professor Nailə İbrahimovanın xatirəsinə həsr etdiyimiz elmi praktik konfransla başladı. Həmin elmi praktik konfransda mən özüm çıxışımla əlaqə həm də konsert hissəsinin təşkilatçısıydım və həmin zaman biz Fidan xanıma müraciət elədik. Fidan xanım çox böyük məmnuniyyətlə bizim təklifimizi qəbul etdi və mən onda bir konsertmeister kimi Fərhad Bədəlibəylin Ava Maria əsərini səsləndirdim. Xalq artisti Gülnaz İsmayılov ilə birlikdə Fidan xanım onu duet şəklində təqdim elədi və mən onda bu qadının belə böyük ürək açıqlığı ilə bu işə yanaşmasının şahidi oldum və doğrudan da valeh oldum. Mənim bəstəkarlıqla bağlı əsərlərimi ona təqdim eləyəndə böyük məmnuniyyətlə daha da məni ruhlandırdı və mənim indiki fəaliyyətimin bu səviyyədə olmasının 99%-in səbəbkarı Fidan xanımdır. Çünki biz nə qədər yazsaq da, yaratsaq da ifaçılar olmasa, onu gözəl təqdim eləyən və böyük zövqlə və məmnuniyyətlə ifa edən sənətçilər olmasa, biz yaza bilmərik. Onun səsinin imkanları, yüksək vokal məharəti, eyni zamanda da əsərlərə çox peşəkarlıqla yanaşması
Doğrudan da onun gördüğü her bir işin yüksek səviyyəli layihə kimi nəticələnməsiylə. Bəstəkar da sövq edir ki, onun üçün şəxsən mahnı yazasınız. Bəli, bəli. Bizim 4-ə yaxın mahnımız Işıq Üzü gördü və məhz onun üçün də yazdığım bir mahnı, Sağa Sola Baxma mahnısı. Çox qısa bir zamanda artıq tamaşaçılara təqdim olacaq. Və o estrada janrında onu yazdıq və onun bütün obrazı orada canlanır. Gözəl. Səhnədə Carmen olması, pərəstişkarlarının olması, şıltaqlığı, ecazkarlığı, gözəlliyi biraz qeyri-adi üslubdadır. Fidan, janrdan söz düşdü. Yəni biz Fidan Hacıyevanı, əziz tamaşaçılar, tanıyırıq opera ifaçısı kimi, amma onun yaradıcılığına baxanda nə görürük? Orada estrada janrı da var, orada digər janrlardan milli, deyək ki, xalq mahnılarımız bu cür səpkidə işləyir, yəni Fidan. Bu janr müxtəlifliyi səni başlayanda yolun əvvəlində bir qorxuya, həyəcana salmadı ki, mən opera ifaçısıyam, qəbul olunaram mı digər janrda, yoxsa yox? Və bunu necə toparlaya bildin hamısını bir tək özündə? Yadıma gəlir ki, konservatoriyada oxuyarkən bizdə klassik əsərlərlə bərabər biz gərək xalq mahnılarını da ifa edərdik, romansları da ifa edirdik. Və mən müəllimim, Professor Hüseyin müəllim deyirdi ki, nə ifa edirsən elə, vokal, estrada, sən öz səsinlə ifa elə, sən o çərçivədən çıxma. Xalq mahnılarında o üslubla oxudum və çox da maraqlı və artıq o mənim səsimdir, o mənim pasanovqamdır və tamaşaçı da onu qəbul etdi. Hətta türk mahnılarında da elə sən öz opera səsindən ifa elədin. Səsimin tembri ki, mezzo sopranodur. Biraz mezzo soprano səsləri onlar imkanlar çox verir ki, belə romanslar, estrada əsərləri ifa edim. Qadınlarda, xanımlarda o çox belə, həm də yaşı dolduqca o lap dərinləşir o səs. Aha, getdikcə bəli, daha da dərinləşir. Bəli, görün, dolğunlaşır. Soprano səsləri yox, ancaq mezzo soprano səsləri elədir. Ana, sizin dostluğunuz nə zamandan başlayıb və davam edir? Bizim təbii ki, Fidan xanımla bir-birimizi tanımağımız tələbəlik illərindən başlayır. Mən tələbəlik vaxtı elədi ki, ilk başdan başlayanda tələbələr bir-birinin tanımağa başlayır imtihanda, sonra o gedişatda hansı səsə malikdir, necə ifa eləyir. Və o vaxtdan mən Fidan xanımın çox gözəl bir səsə malik olmağını şahid olmuşam və onun fəaliyyətini izləmişəm. Dəfələrlə biz tərəf müqabilə olmuşuq səhnədə, konsert salonlarında. O, operada deyil, mən operada çalışmadığıma görə, amma konsert salonlarında səfərlərimiz olub, gözəl evet. Səfərlərimiz olub. Mən ən çox orada Naxçıvan səfərini yadıma salıram. Heydər Əliyev mərkəzində konsertimiz olmuşdu. Bizim çox gözəl həm duetlərimiz olmuşdu, həm ayrı-ayrı solo nömrələrimizlə çıxış etmişdik. Çox müvəffəqiyyətlə keçən bir konsert olmuşdu. Hətta Fidan xanım mənə bu işdə də dayaq oldu. Mən bəstəkarlıq fəaliyyətinə də məşğul olurdum. Fidan xanım, mən müraciət edəndə ki, mən Nizaminin qəzəllərinə, 5 qəzəlinə romans bəstələmişəm. Bəs mən istəyirəm ki, mütləq birini siz ifa edəsiniz. Və Fidan xanım böyük məmnuniyyətlə, sevinclə onu qəbul elədi. Qulaq asan kimi dedi, bu elə bil ki, mənə yazılıb. Bu elə bil ki, mənə yazılıb. Və konsert zamanı da çox yüksək səviyyədə bunu ifa edir. Məşqlərə gəldim, Anar özü dedi ki, mən deyim. Sırf klasik üslubda yazılmış bir romans idi, amma Fidan xanımın ona bir nəfəs qatması, bir ruh verməsi bir fantastik işidir mənim üçün də. Və bir bəstəkar üçün, bir bu işlə məşğul olan insan üçün bu çox böyük bir qənimətdir, ifaçının yaxşı olması. Mən sizə bir şey deyirəm. Deməli, mənim üçün ən dəyərli adam vətənpərvər adamdır. Bax, Fidan xanım vətənpərvərdir. Mən burada olmuşam dəfələrlə. Mən buradakı o uşaqların səsini eşidəndə, Fidan xanım məktəbində. Bilirsiniz, Fidan xanım Azərbaycan musiqisini təbliğ edir. Üzeyir Hacıbəyov əsərlərini təbliğ edir. Yəni, ana dilimizdə olan mahnıları, bizim opera müğənnilərin çoxusu İtalyanca mahnılar oxuyurlar, bu gözəl. Amma Azərbaycan əsərinin İtalyan dilində, İngilis dilində oxunması başqa bir aləmdir. Bu bir ikinci də ki, bilirsiniz, məsələn, oturursan bir xarici ölkədə, təbii ki, sənin dilində olan, sənin xalqının mahnısını sənə oxuyanda çox xoş gəlir da.
Bak ona göre Fidan Hanım'ın Azerbaycan'da karşısında hizmeti buna ne var etti ki? O Azerbaycan mahnılarının tebliği üzerinde. Ama aynı zamanda Avrupalıya Azerbaycan sesiyle, Azerbaycan boğazlarıyla, Azerbaycan kalaritiyle, Azerbaycan bu ritmleriyle, onların mahnılarını çattırmasının özü bak vətənpərvərlik bu böyük şeydir. Bu bizim medeniyetə lazımdır. Mənə belə ki, bana bizim... Görürsünüz necə dostlarım var mənim. Hər tərəfli... Yenə deyirəm, bir axan. Sevimli insanlar var. Çoxu mənə paxıllıq eləyir ki, deyir, nə gözəl dostlarım var sənin. Deyir, bu qədər işin necəsən çatdırırsan. Deyir, mənim belə ətrafımda dostlarım var. Mən fikirləşmirəm ki, mən nə oxuyacağım. Mən bəstəkarım yanımda, mənim piyanoçum yanımda, mənim dostum yanımda, ki, tərəf müqavirəm. Şairim də yanımda, sözləri ən gözəl... Aparıcın da yanımda. Bütün mənim konsertlarım, solo konsertlarımı hamısını Salih Bey aparıb, Salih aparıb. Gözəl də keçirsən. Çox da gözəl konsertlər. Opera teatrında, iki dəfə Heydər Əliyev sarayında. Xanımlar və cənablar, bu axşam biri-birindən gözəl klassik əsərlərin, o cümlədən müasir bəstəkarların əsərlərini eşidəcəyiniz unudulmaz bir musiqi gecəsidir. Opera və balet teatrının solisti, Azərbaycan vokal sənətinin ən güclü səslərindən biri Fidan Hacıyeva. Biraz əvvəl biz vokal məktəbindən Vahid müəllimlə danışdıq. Bu ideya hardan gəldi Fidan? Bizdə belə bir şey yox idi ki, vokal bir ifaçısının öz məktəbi olsun. Bunu niyə etdin, nə idi məqsədən, bu ideya hardan gəldi, necə baş verdi, bu artıq neçə ilidir məktəb fəaliyyətdədir? Özdə get-gedə də siniflər artır, genişlənir, düzdür? Bəli. Mən bilirsiniz ki, ustad dərslərini İtaliyada keçdim, Bruno Baglioni'nin sinifini, o məşhur mezzo soprano mühəndisidir və onun belə gözəl bir məktəbi var idi, öz adını daşırdı, Bruno Baglioni və mən həm dedim ki, bax bu qədər öyrənmişəm, Bakı Musiqi Akademiyasının bakalavr, magistr, aspirantura, buradakı mənim müəllimim, gözəl profesor Hüseyin Əliyevin sinifini bitirmişəm, Moskvada mən məşhur opera sənətkarı, mezzo soprano İrina Arxipovanın sinifini, sonra İtaliyada Siena şəhərindəki Can Akademiyasını bitirmişəm. 3 il İtaliyada Roma şəhərində yanında bir şəhər vardı, Frascati, Bruno Baglioni'nin sinifini. Bunlar hamısı bilirsiniz, bir təcrübədir, bazadır. Bu bazanı bölüşmək lazımdır. İnanınız ki, sənətimdə doğrudan mən sizə deyim ki, çox böyük bir təcrübəm var. Anar da bilir ki, biz indi anarla bir yol gedirik de, ancaq ki, bunu paylaşmaq lazımdır. Fidan xanımın bu gördüyü iş təkcə o vokalla bitmir. Azərbaycanda vaxtilə yaranmışdır Lalə Qızlar Ansamblı. Cəhra xanım Aşmova rəhbəri idi. Var olsun sənət. Bugün amma Azərbaycanda ilk dəfə olaraq Fidan xanım Kızlardan ibaret büyük bir orkestr yaradı ve burada yalnız hanımlar Azerbaycan milli aletleri olmayan müzik aletlerinde Azerbaycan eserlerini çalırlar. Yani bak mesela bunun özü de büyük bir şeydi. Bu hizmet. Bəli. Sağ olun. Mənə bunu görə burada. Fidan, bu opera yaradıcılığından biz danışanda əsasən hamımız deyirik ki, Carmen. Hamı bilir ki, Fidan bizim səhnəmizin bugün Carmen'idir. Amma təkcə Carmen deyil axı, Fidan görün nə qədər partiyalar ifa edir. Mən istəyirəm Fidan biraz opera yaradıcılığından danışasan özün. Bax, hansı əsərlər, hansı partiyalar, bunlarla sən dünyanın bir çox səhnələrini gəzmisən. Azərbaycan tamaşaçısı, milli operanız da var, qərbi də var, şərqi də var. 19 yaşımdan ən gənc solist seçildim. Və ilk operam Koroğlu operasında Xanəndə qızın obrazıdır. Sən onu sevirsən, bilirəm. Siz də mahnını sevirsiniz. Gözəl oxuyur. Sağ ol. İkinci obrazım mənim Carmen operasında Carmen'in dostu oldu. Mercedes. Deməli sən hələ Carmen'la başlamadı. Carmen'la başlamadı. Mən ilk dəfə Carmen'i 21 yaşımda ən gənc Carmen seçildim. 21 yaşımda ifa elədim. Ancaq 19 yaşında ona mən gəlirdim. Mən padrugasını ifa elə-eləyə arzulayırdım ki, Carmen olum. Mən başladım hazırlaşmağa və 21 yaşımda Carmen'i ifa elədim. Je ne te parle pas, je chante pour moi, je chante pour moi, je
Carmen operasından sonra Giacomo Rossini'nin Sevilla Berberi operasından Rosina. O da çok teknik, çok çetin. Ona göre orada coloratura mezzosopranası. O da biraz çok güzelesi. Ondan sonra Giuseppe Verdi'nin Aida operasında Amneris. Sonra en çok çetin eser bu Giuseppe Verdi'nin Troubadour operasında ana obrazını, Azucena'nı yarattım. Arşı Malalan operettasında Asya ve Gülçöhre, sonra Gülçöhre. Ama birinci Asya yani anlaşılır. Böyle. Sonra İtalya'da Puccini'nin Suor Angelica operasında Principessa obrazını yarattım. Şimdi çok iyi. Ama hıyılı sayıda. Böyle Rigoletto operasında orada oynadım Maddalena'nı. Bugün var mı öyle bir opera ki istersen bak mutlak o da tercüme-i haline var, girsin, var. Onu da oynayasan. Benim bir arzum var. Ben isterim bu güzel hanım, bu könül hanım, bizim güzel büyük şairimiz güzel bir yeni opera yaratsınlar. Ben de ona ifa edeyim. Tenor da var. Orada anar da artık olmalıdır. Tabii ki anar da olmalı. Biz burada teze bir işin esasını koyuyoruz. Könül hanım ne deyir size bu layihanın ilkin o kıvılcımların? Mesuliyyatlı, mürekkep bir işti. Bəli. Hatta Fidan Hanım'ın son operasından önce Aida operasının mühteşem bir şekilde Amneris obrazını canlandırdı. Onun sahnedeki o performansından sonra doğrudan da ondan evvelce mene teklif edildiği opera yazmak fikri daha da canlı bir şekil aldı mende. Çünkü çok mürekkep bir obrazı bu kadar büyük maharetle yaratmak, orada o kadar polifonik məqamlar var, kvartetler, triolar. İnansız birinde bile onun sesinin büdürəməsi veya her hansı bir nüansların gösterilmemesini şahid olmadık biz. Mükemmel bir tezdi Aida təqdim olundu. Hem de pandemiyadan sonra bütün tamaşaçılar için büyük bir hediye idi. Çok mürekkep eserleri mükemmel bir şekilde onun tamaşaçılara təqdim etmək qabiliyyəti var. Və eyni zamanda da onun yüksək aksiyorluq məharətini vurğulamaq istəyərdim. Özündən yeni bir təfsir elementləri əlavə edir hər bir obraza. Baxmayaraq ki, illərdir həmin operaları biz izləyirik müxtəlif ifaçıların, dünya şöhrətli ifaçıların ifasında. Və bu da onun qabiliyyətinin və istedadının bir göstəricisidir. Hər dəfə Fidan Hacıyev yeni bir, fərqli bir üslubda yenilik gətirməyi çox sevir. Bütün işlərinə, bütün əsərlərinə, bütün ifa etdiyi həm klassik, həm milli, həm də eyni zamanda müasir bəstəkarların ərsəyə gətirdiyi əsərlərə. 28 May Respublika günü münasibəti ilə Parisdə çox böyük bir solo konsertlə çıxış etdik. Fidan xanımın solo konserti idi. Mən də onu həmin konsertdə müşahidə etdim. Özüm də 4 solo nömrə ifa etdim klassik əsərlərdən ibarət. Onun o konserti hazırlıq prosesi məni inansız çox heyrətləndirdi. Səhər oyandıqdan sonra Fidan xanım başladı çox az bir şəkildə məndən ünsiyyətə girməyə. Bu məni biraz qorxutdu. Mən məşqi özüm tək getdim, konsert salonu başa düşmürəm. İnansız çox belə heyrətlənirəm, yəni bu qədər də belə özünə qapanma olarmı? Dedim Fidan xanım, mən məşqə getirəm, gedirsiniz məndən. Yox könül, getirsin, elə məşqə də gəlmədi. Biz onsuz deyir, Bakıdan çoxlu məşq eləmişik. Mən də 5 saada yaxın məşq elədim. Düzdür, əslində tək məşq elədim. Tək məşq elədim. Məşqdən sonra qayıtdım otelə. Görürüm, Fidan xanım artıq hazırdır. Fidan xanım o obrazdadır. Tamam başqa aləmdədir. İnansız başladı bir növ o məşq hərəkətlərini eləməyə. Daha sonra biz getdik konsert salonuna. İnanılmaz dərəcədə tamam bir başqa insan. Fidan xanım, inanmazsız, böyük bir publikanı o qədər ələ aldı. Dünya kimi havan değişip, belə geçsə durna ki uçup gedəcəm, eşitmişəm günün yenə yuvan değişip, mən səninlə hangisine köçüb gedəcəm. Bir-bir sənə bağlandığım teller qırılır, baxanı yox, bəslədiyin günlər qırılır. Çox uzandı bu ayrılıq, illər qırılır. Bu sevginin hər şeyindən keçib gedəcəm. Qafın qıfıl sırğalıdır, pəncərə bağlı.
pozmak olmur. Ehti peyman mincire bağlı, geçsin her şey cehenneme mencere bağlı. Düğünleri inadımla açıp gideceğim. Bundan sonra söz olacak güsselerin ki. Değişmişik. Ne sen olsan, ne ben heminki. Sen özgeye kısmet oldun, ben özgeninki. Tutup zorla aparsan da kaçıp gideceğim. Dememiştik bu ülfet edek yarımçık. Boy vermedi. Eşkin gülü gödeye yarımçık. Şerefime kaldırdığın gedeye yarımçık. Beslemiştin, sağlığını içip gideceğim. Bir de Vahid müəllimin diller əzbəri olan mənə 100 il ömür arzulamayan şeiri var da. Bunu hamımız artık uşaqdan böyüyə bilirik. Qoy şair siz deyən olsun. 100 il ömür arzulamasaq da burada oturanlara, bizə baxanlara nə qədər varıqsa sağlam yaşayan bir ömür arzu eləyək. Bunu arzu eləyək. Belə bu bölümümüz bitir. Buyurun. Sizin digər. Hə, səhnə, məkan, meydan sizinkidir. Güzel ifa. Könül xanıma baxıram, ürəyini qoyuram bu rayalın dillərinə. Sən özün Fidan elə-belə ləzzətlə, həzlə oxuyursan ki, çox gözəl. Görürsünüz necə bizim gözəl duetimiz var. Bunu hamısını biz Fransada ifa etdik. Elə-belə bu partiyanı. Bəli, bu partiyanı, fransız bəstəkarların əsərləri və Könül xanım o mənim nəfəsimi duyur, o mənim piano, forte, bütün o nüanslarımı duyur. İnan, çox önəmlidir. Fidan, istədim indi deyim ki, burada elə bir belə duyum var bir-birinizin arasında. Bilirsiniz, o ifade özünü göstərir. Artıq ki, bu təcrübə var, artıq səsi yox, artıq obrazları, o nüansları fikirləşirəm və bu çox önəmlidir. Mən gəl ki, yaş dolduqca bu təcrübə də artır. Piano partiyasını da çox gözəl bilir, özü piano məktəbini keçir. Çox kömək edir mənə partiyalar öyrənmək, Könül xanım. Partiyalar öyrənmək, həm də gözəl duyur. Məşqə necə çox vaxtınız olur, yoxsa olur ki, ekspromt nəyisə elə yerindəcə edib? Çox az vaxt gedir Fidan xanımdan işləmək. Çox vaxt alınır, çünki mükəmməl bilir. Vaxt yoxdur, ancaq mən bilirəm ki, o qədər mən güvənim var ki, Könül xanım, bilirəm ki, çox gözəl olacaq. Elə olub ki, heç məşqlərimiz olmayıb. Səhnəyə birinci dəfə çıxmışıq əsərinə və gözəl də alınıb. Bu artıq professionallıqdır.
Sənətin gücü, qüdrəti budur. Fidan, çox sağ ol. Çox mühtəşəm. Könül xanım, təşəkkür sizə. Mən sizə təşəkkür edirəm. İkiniz bir yerdə birləşib nələr edirsiniz? Siz aman, belə konsert meysir eşitməsinizsən o vaxta qədər. Əla. Görürüz, nə qədər onun içində. Bəli, bəli. Bax, o, bax, buna deyirlər peşəkarlıq. Hə, o enerji, enerji maşallah, bəli, bəli. İstəyi var, nəyisə etsin, yaratsın. Və əsərləri de elədir. Əsərləri de çox simfonikdir, genişdir. Çox mənim səsim üçün, belə də mən bəstəkarımdır da mənim, inanılsın ki, mənim səsimi yazır, mənim diapazonuma yazır, o çox önəmlidir. Mənim bütün diapazonumu o bilir artıq. Könül xanım, musiqini sevdiyiniz üçün belə ifa edirsiniz, yoxsa rayalın səslənməsi xoşunuza gəlir ki, bu cür səslənmək yaranır? Burada bir çox ünsürlər var. Həm Fidan xanımın səsinin və ifa keyfiyyətinin yüksək olması, onun obrazlı ifası məni doğrudan da məhz bu cür ifamı qurmağı şərtləndirir. Aha. Ondan əlavə, doğrudan da Fidan xanımın bu yeni zalının, yeni konsert zalının açılışını məhz sizin verilişdə eləməyinizə çox şadam. Biz arzu edirik burada çoxlu-çoxlu yaxşı konsertlər olsun. Bayaqdan bəri yaxşı mahnıları ifa edirik. Könül xanım, bəlkə daha bir ürəyinizdən keçən bir ifanı çalasız, oxusun bizim üçün Fidan, hə? Fidan xanımın repertuarının aparıcı əsərlərindən olan, onun yaradıcılığının bəlkə deyərdim şah əsəri olan Carmen operasından Habanera'nı istəyərdim tamaşaçılarımıza təqdim edək. Belə, əziz tamaşaçılar, bir musiqi səfası yaşadıq, bir musiqi zövqü yaşadıq bugün sizlə və mən düşünürəm ki, bu cür musiqilərə, bu cür ifalara özümüzü kökləsək, o zaman zövqümüz də gözəl olar, əhatəmiz də gözəl olar, baxışlarımız da gözəl olar. Yəni, bilək nə dinləyirik. Məncə bu çox vacib bir məsələdir. Təşəkkür sizə, xalq artisti Fidan Hacıyeva ilə bugün sizə qonaq edik. Bizi gözləyin yenə.
Bravo!